Ötən il 60 minə yaxın şəxsə sosial xidmətlər göstərilib. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabiliyində Sosial Xidmətlər Agentliyinin sədri Vüqar Behbudov deyib. Onun sözlərinə görə keçən il 3000 şəhid ailələri, müharibə əlilləri və digər imtiyazlı şəxslərə mənzil və fərdi evlər təqdim olunub, 164 nəfər avtomobillə təmin olunub, 4455 nəfər sanatoriya kurort mərkəzlərinə göndərilib.